Satış sahəsində peşəkarların istifadə etdiyi texnika və metodikaları öyrənərək itkilərin bir çoxundan qurtula bilərsiniz. Harda? İdeal satış meneceri təlimimizdə. Bu təlimdə satış haqqında ümumi məlumat, real biznes keysləri, satışın artılması üçün atılacaq addımlar, ünsiyyət bacarığı, danışıqlarda təzyiqin, stresin şiddətləndirilməsi və netlaşdırılması mexanizmlərinin idarə edilməsi. Ən əsası, ümumi satışın idarə etməsi sirrlərini sizinlə bölüşəcəm. Əgər siz insanlarda ehtiyac yaratmaq bacarığı, satışda uğur qazanmaq, yeni hədəfləri fəth etmək, peşəkarların biliklərini əldə etmək istəyirsinizsə, mənimlə bu təlimə qatılaraq əlaqələrinizi genişləndirib, iş həyatınızda önəmli təcrübələrə sahib olacaqsınız.